bütün əşyaları ilə birlikdə təcili olaraq satılan bir mənzil çəkib göstərərəm sizlər üçün. Avpark yaşayış kompleksinin qarşısında. Diqqətlə qulaq asın. Avpark yaşayış kompleksinin qarşısınday. 15 mərtəbəli binanın 14-cü mərtəbəsində gördüyümüz bu gözəl super təmirli mənzil təcili olaraq satılır. Bütün əşyaları ilə birlikdə, yəni evdən heç bir şey götürülməyəcək. Gördüyümüz bütün əşyalar evdə qalacaq. Hal-hazırda qonaq otağını görürsüz. Bu şəkildə qonaq otağı var, təmir yüksək səviyyəlidir, qeyd etdiyim kimi. Bütün əşyalar təzədir. Yəni demək olar ki, bu evdə yaşayış olmayıb. Ev sahibi xaricdə yaşadığı üçün bütün hər bir şeyi alıb təzə şəkildə qalıb. Burdan keçirik mətbəx hissəsinə. Mətbəx hissəsində də bütün elektronika təzədir, hər biri az işlənmiş bir şeylərdi. Yəni qeyd etdiyim kimi də demək olar ki, işlənməyib. Dəyərliz izləyicilərimiz, əgər sizin də satışda mülkləriniz, evləriniz, kommersiya obyektləriniz varsa, onların tez bir zamanda real bazar qiymətində satılmasını istəyirsinizsə, buyurun bizimlə əlaqə saxlayın. Mənzilimiz yerləşir 15 mərtəbəli binanın 14-cü mərtəbəsində, 85 kvadrat metrdən ibarətdir. Satış qiyməti 125 min manatdır. Bütün əşyaları ilə birlikdə satılır təcili şəkildə. Görürsüz mənzilimizin birinci yataq otağını. Otaq ölçüləri gözəldir. Yəni proyekt normal proyekti böljünü normal şəkildə ediblər. Təmir də yüksək səviyyəli olub. Materiallar bahalı materiallardan istifadə olunub. Özü üçün, şəxsi istifadə üçün təmir olunmuş bir mənzildir. Giriş qapısını görürsüz? Burada mənzildə e, sanitar qovşaqlar ayrı-ayrılıqda olub əslində, amma mənzil sahibi bunları birləşdirib birlikdə göstərəcəm onda sizə. Burada ikinci yataq otağını görürsüz. Əşyaları görürsüz. Yəni hamısı bahalı əşyalardır. İç baxışdan görünür hər bir şey. Təmir yüksək səviyyədə. Qeyd etdiyim kimi, Xırdalan şəhərində Heydər Əliyev prospekti çərrahında tikilmiş 15 mərtəbəli binanın 14-cü mərtəbəsində, daha yaxın, yəni daha dəqiq ünvanı qeyd edirəm, Av parkın qarşısında bütün əşyaları ilə birlikdə təcili satışa çıxmış bir mənzil çəkib göstərərəm sizlərə. Qeyd etdiyim kimi, yəni sanitar qovşaqlar ayrı-ayrılıqda olub, ev sahibi birləşdirib, birini eləyib. Kladovka Digərini isə elib sanitar qovşaq. Baxırıq sanitar qovşağa. Gördüyümüz şəkildə bütün aksessuarlarla təchiz olunub. Binamız tam yaşayışlıdır, binada bütün kommunallar var. Yəni mənzili bu gün al köç yaşa. Bu günə bu qədər, növbəti çəkilişdə görüşənədək.